Just get clean up detail, motherfucking fucking as the geopovetan. Bugün sizlerle Viskaya Clean Up Detail oynuyoruz. Bu oyunun məqsədi nədir? Bu oyunda cinayet işlenmiş yerlere gedib mənə oradaki cəsədləri və artıqları təmizləməkdir. Həni oyunumuza keçirək. Hər yan meyit doldu ye. Hər yan. Bu nə də? Metronun içində bu nə də? İkinci buraları bir dənə qabasını alaq. Bunları ət halına gətirək, ətsi halına gətirək bunlar. Duyumuz da var burada. Ay billədi, yavaş da biraz gij. Bunu təmizlədik, buraları bir dənə qan izini ala. Lazımdır mənə. Bizdə belə. İşimin adı nədir sənə? Ya ayaqlar batmasın əsas. Gəlin rahatdır, he. Tepesi, tepesi. Dağlar tepesi. Al bura, ay bilek. Duyumuz da çişlenir ha, bala bala. Elə deyil mi, Ali bala? Temiz, ay bilet. Fucking shit, man. Of, of. Ben görürüm, gel. Temizle buralar, serisinden. Ay billah. Fucking man. Suyu yanımıza gətirsə məncə daha məsləhətli olardı deyə düşünürəm. Bizə də elə deyilmi? Başla. Pox pox. Qanrəvan. Oy belə kimsə burada aybaşı oldu. Bunu belə eləyənin. Buraları dağıdanın. Bu savaşı çıxardanın. Bari yapın. We scare clean up detail, motherfucker. Ay sağ ol. Ay sağ ol. Bizə lazım olan nə idi? Bax bu. Atısına yansın. Görmə. Ətənə. At, siktir elə bunları. Götü biri sənlə! Ərik qurusu, gavalı qurusu! Yeçə daşşaqlı! Əlinə bax. Lululululululu. Şatkan güllələri tulla. Göt tulladı oğlum içərimiz. Şah tullamsan ey da. Şahı tumanından. Buna koyayım köpeğe sıkmış. Bir tane Kobe Bryant. Hop. Bir tane Kobe Bryant. Hop. Baba her daim masadadır. Niye? Çünkü baba masanın özüdür. Yavaş hatta biraz onun yeri. Yavaş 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 yavaş. Yavaş getir. Lazımdı bu. Tədarik eləyək serisindən. Hamısını tulluyuram mən. Mənasız. Okuma kılavuzu. Siktir et. Çox gözəl, çox gözəl. Çox gözəl düzə, ayaman qonaq gəl bizə. Bizə lazımdır təzə bir su. Tamam, belə eləyəcəm. Çünki var speedrun taktiklərini bilirik də, üstümə gəlməyin çox. Gələ be. Belə pox gəlir, pox gəlir. Hop, bunu aldın, pox hara qoyursan. Suyu dağıtmadan. Dur sənin altında. Daha hamısı speedrun taktikler deyə görmə aparmayacaq. Getdi yə, blə. Qorxmayın blə.
Yavaş ha biraz. Uuu bura itin gününde de axı. Ay bile güya iş gördüm de. İşinler mənim ha. Ol. Birinci tulla bura. Götümüz, başımız. Emon limon, Emon'da fantastik hediyeler var. 10 tane iPhone 15 ve neler var. Ödeniş ile şans kazan ve galip ol. Samsung S22'ye sahip ol. Burası açılmıyor, burada açılır. Oy bilə, uzun video istəyirdiniz də, alın sizə uzun video. Bunun kodu var. Ay bilə, kod demədə o vərəqlərdən birində idi. Ay bilə, vərəqlərin heç birini oxumadım hə. Bunlar necə təmizlənir? Alınlar bağ belə. Neyse, fikrimiz yine yayında dostlar, böyle olmaz. Kəllən götür. Daha başın gider. Başın gider. Bura ara kaçırsan sen. Yibuki. Təzə boş kabımızı ver orada. Temizle, temizle. Ay şantiko temizle. Yani işin nedir? Buralar hambalı sanda, hambal. Bir tane gün yüzü görmedim ben sizin yüzünüzden. Asmağı artmışam yolunuzda. Ay Allahu Ekber, Allahu Ekber. Bugün öldüğümüz gündür. Ya ümmeti Muhammed. Hamısı sizin yüzünüzden oldu, hamısı. Bir zaman bu sahilde. Niye hele fikir bak sanki. Burada ne iş var ki? Od var idi. Yaxşı. Bu da od var idi. Bu da partlayacaq 100%. Baba neyin ya? Bir şey kimi atır işin riskə. Artıda görə. Biz birinci buradaki ayaq izlərini təmizləyək. Bunlar da sonra gələcək. Hamısı, hər şeyin öz növbəsi var. Tələsmə. Bunun uzu da çox qızarır. Bunu da çox eləyəndə bu da başlayır yanmağa. Onca bunu çox qızmamağa. Amına qoyum şu lan. Şöda. Qutar. Amına çax. Burada güllə izləri var. Hay anan qız. Ha sönür. Qəşəyə düzəltdim axı. Lululul. Bunu da aşağıma tutdun. Hoppa. Gəl bura. Gəl. Düş üstünə. Düş. Bizə su lazımdır. Su. Uuu buralar qan rəvan içindədir. Rəvan kimdir? Mən də tanımıram. Hamısını tulladığımı? Yox, hamısını tullamadım. Biz mənə Allahdız. Biz şuluğuluq elədiz mənə qarşı. Və mən sizi cəzalandıracağım. Çünki mən bir siyam, pişiyam. Ay sənin, ay bilin. Oy bilət. Fuck me. Şu anda. Həll edirəm, aşırdıram da işimizi də. Oldu köpeği kimi. Hop. Uy. Babaya bak. Kim kaldı ki hani NBA'cilerden. Bak. Hop. Lazım. Arada lazımdı böyle işte. Bura resmi şekilde tertemiz. Bura dirsi işte. Desen o. Ha, buralar temiz göster hamısı. Ha. Sikecan mı?
İcdi Allah. Bu mən yaradım şu an. Ben sizin atamız var. Mənim üzümə qayıtmağına bak. Sənə qoxu məqrağın axtıdır ya. Sən harika, sən ağzı qasbıxı. Neyse da option, belə oyundu. Da bir saatdir recording eləmişim. Görüm mən bundan neçə dəqiqə video çıxardıram. Videonun part 2-sini istəyirsinizsə like atmağı yaddan çıxartmayın. Videonu bəyəndinizsə like atın, bəyənmədinizsə dislike atın. Davay da, siktir.